Maqlar, bugün çox az vaxtımız var. Əslində, yenə də 30 dəqiqəmiz var. Amma qonaqlarımız o qədər çoxdur ki, onların hər birisində vaxt ayırmaq lazımdır. Güya Fariz, 30 dəqiqə nə olan şeydir ki, doğrana vaxtımız bugünləri xüsusilə qızıldan dəyərlidir. Çünki studiyamız qonaqlarla aşıb daşır. Hamı çox həyəcanlı, tələsirlər, həyəcanlılar, can atırlar. Nəsə, anonsa baxaq görək bugün nələr baş verəcək. Tez izləyək anonsu. Əgər tü sənətə qiymət verərsə xər Ay, əman, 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 əman Bəh, bəh, nə deyilsin xudanın şərəfinə Bəh, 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 nə deyilsin xudanın şərəfinə Bəh, bəh, nə deyilsin xudanın şərəfinə Bəh, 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 nə deyilsin xudanın şərəfinə Maqar, əgər biz bugün ustadlardan danışırıqsa, muğam ustadlarından danışmasaq olmazdı. Xan Şuşinski, Arif Babayev, Alim Qasımov və onlarla digər muğam karifeyi Azərbaycana hər zaman muğamı aktual saxlayan sənət mayaqlarımızdır. Bugün orta yaşlı olmasına baxmayaraq, artıq ustad statusu almış, çox dəyərli və gözəl bir sənətçimiz öz tələbələri ilə studiyamıza təşrif buyurublar. Bugün canlı olaraq bir ustad dərsinin biz də tələbələrə olacaq. Yəni, onlar bizə qonaq gəlir, yoxsa biz onlara bu sual altında da axırda bunu araşdıracaq. Zabit Nəbizadə və tələbələri studiyamızda qonaqdılar və suallarımız olacaq. Xoş gəlmişsiniz, hər biriniz. Necəsiniz? Çox sağ olun, Allah var eləsin, sağ olun, əhvalınız yaxşı olsun. Biz də elə çalışarıq ki, əhvalımızı yaxşılayaq. Ustad Zabit müəllim, bəs sizin ustadınız kim olur? Mənim ustadım, Allah cəm ölənlər rəhmət eləsin. Mən birinci kursda oxuyanda Həz Baba Hüseynovdan dərs almışam. Özümə ustad ama Alim Qasımovu seçmişəm, ona görə ki, kaset vasitəsilə onun bütün oxuduqlarını demək olar ki, mən öyrənmişəm və məktəbə qəbul olanda birinci kursda Həc Baba müəllim olub, sonra Can Əli müəllimdən də dərs almışam, amma elə ustadım Alim Qasımov. Bəs Sabit müəllim, hal-hazırda studiyada gördüyümüz qədər tələbələriniz var, yoxsa ümumiyyətlə sayın nə qədər tələbələriniz? Valla sayın deyə bilmərəm, burada mən bugün dərsimə gələn uşaqlar bunlar idi. Bunların elə 5 nəfəri birinci kurslardır. Musiqi kollecində, əvvəl biz ona Asif Seynallarla musiqi texnikumu dedik. İndi kollec statusunu alıb, həm də Milli Konservatoriyanın tərkibində getdiyinə görə elə musiqi kolleci deyirik. Onlarla tanış olaq, görək muğama necə gəliblər, ümumiyyətlə musiqiyə necə gəliblər. Özləri haqqında onları daha yaxından tanımaq üçün məlumat alaq. Başlayaq, mənim elə ən yaxınımda oturmuş. Sizin ən yaxınınızda oturan bəli, elə mənim birinci kurs tələbələrimdən biri odur, Zöhrab Qaçayev. Bir ay tamam deyir ki, biz dərslərə başlamışıq. Yaxşıdır, gəlib gedir, öyrənir. Özünə fikir edir. Qavraması da yaxşıdır, səsi də yaxşıdır. Bəli, Zöhrab, səndə nə vaxtdan maraq yarandı ümumiyyətli musiqiyə? Necə oldu ki, gəldi musiqiyə? Mən sizləri salamlayıram və çox sağ olun deyirəm ki, siz bizləri bura dəvət etmişsiniz. Xoş gəlmişsiniz. Mən də Zabit müəllimdən, cavan gənc yaşlarımdan deməzdim, yəni uşaqlı vaxtlarımdan deyərdim. İşitdiyimizə görə, həm də bizim rayonun kəndindən olduğuna görə, elə məndə sevgi məhəbbət də Zabit Nəbizadə yaradıb. Yanındakı oğlanın tanışılaq, cavabla. O da birinci kurs tələbəsidir, Səhədi İbrahimov. O da öz fikrin desin, lazım olsa mən də biraz köməri gələyərəm. Mən də uşaqlığımdan Zabit müəllimə qulaq asmışam, çalışmışam ki, hər zaman onun kimi bir gözə xanəndə olam. Və növbəti tələbəmizdə tanışılaq, buyur. Çox sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Mən də elə ilk başda... Ayaz, sən neçənci kursdan? Üçüncü kurs. Üçüncü kurs tələbəsidir. İnşallah. Sevgini, məhəbbəti bu sənətə məndə Zabit müəllim, Alim Qasımov oyadıb. Bildiyimizdən, başardığımızdan inşallah. Uğurlar sənə. Sağşar beləyək, inşallah. Ayaz, biz bilirik, əmindik ki, sən də ustadın qədər gələcəkdə, yəni gənc yaşlarında artıq ustad adını qazanacaqsan. Mən isə çox maraqlıdır, Zabit müəllim. Ustad adını almaq üçün hansı keyfiyyətlərə, kriteriyalara sahib olmaq vacibdir? Valla, bu ağır bir sualdır və bu sualı əgər biz açıqlasaq, onda gələk verilişim samısı buna bağlansın, buna getsin. Qısa açıqlama eləyək, ən əsas məqamları. Mən elə gəlir ki, bu sənəti dərindən öyrənə, əgər özün bir şey bilərsənsə, kiməsə nəsə öyrədə bilərsənsə, onda ustad adını qazanmaq olar. Bəs maraqlıdır, sizdə öyrətmək həvəsi hissi nə vaxtdan yarandı? Mən Asif Seynalda oxuyarkən uşaq filarmoniyasında balaca uşaqlarla çalışmışam. Orada da mənim şahidlərimdən yeri gəlmişkən deyim ki, Gülay Qədirova mənim şagirdim olub, Bəyim xanım Mirzəyevə mənim şagirdim olub, sonra
Elnur familiyası Məmmədovdur deyəsən, o popüler mahnılar oxuyur. Mənim şagirdim olub uşaqlarım onasında. Haradasa elə oradan ilk pedagog kimi fəaliyyətim oradan başlayıb. Və musiqi kollecin yanı mən bitirdikdə, məni orada elə müəllim saxladılar. Qaldım elə çalışdım, gördüm ki elə müəllimlik gözü bir gözəl peşəlikdir. Yəni Peyğəmbər əleyhissalam deyib ki, öyrəndiyi, bildiyi kiməsə öyrətsin. Cənnətin qapısına yaxınlaşmış kimi varsan. Mən siz istəyərdim yenidən qaydaq tələbələrimizə, gənclər tanış olaq. Qızımızdan başlaq, özünü təqdim elə və məlumat ver. Kərimdir Rövşanə, mən Rus sektorunu bitirmişəm. Bu sənətə də həvəsim zabit müəllimə qulaq asıb həvəsə gəlmişəm. Çox gözəl. Bəs bu karyeranı davam etdirmək fikrim var, yoxsa bəli, başqa bir iyi var? Növbəti gəncimiz. Mən Şəfiyeva Fəridə. Uşaqlıqdan yəni həvəsim olub musiqiyə, oxumuşam bir çox yerlərdə. İlk dəfə Cücələrim ansamblində oxumuşam. Ondan sonra da yəni evdə də məsləhət gördülər ki, muğama gedim. Zabit müəllimdən də ki, xoşum gəlir. Gözəl müəllimdən də əsas səbirlidir. Bəli. Yəni biz çox müəllimləri görürük bəzən. Amma Zabit müəllim çox səbirlidir. Uşaqlarla təmkinli dərs keçir. Gözəl müəllimdir. Bəs sən necə tələbəsən? Nə bilim, o Zabit müəllim deyər. Necə tələbədir Zabit müəllim? Bizim bu Fəridə balamız Humanitar kollecindən gəlib bizə Şamaxıdan. Onun öz istəyi olub ki, yəni gəlsin mənim sinifimə. Maşallah yaxşı səsi var. Mən biraz təəssüf edirəm ki, bir balaca gec gəlib də bizim məktəbimizə, yəni bizim yanımıza. Bundan sonrası inşallah yaxşı olar. Əsas odur ki, səs var. Bəli. Ümid edirik, səs varsa çox şey var. Və digər tələbəmizə tanış olaq. Çox sağ olun dəvət etdiyinizə görə. Kərimov Bayram. Mən də ilk uşaq yaşlarımdan həvəsim vardı bu sənətə. Lap birinci sinifə getməmişdən qabaq Zabit müəllimin əvvəl kasetlər vardı. Onları alıb öyrənirdim, qulaq asırdım və elə oldu ki, daha da həvəsim artdı və Asır Seynalıya qəbul oldum. Zabit müəllim. Hazır neçənci kursdan? Hal-hazırda 4-cü kurs. Buyurun, elə davam edək. Burada mən əkiz bacılar görürəm. Gərək onlar necə gəlir bu sənətə çıxıblar. Özünüz haqqında məlumat verin. Mən Əmrəliyeva Gülnar. Asif Zeynallı Adnan Musiqi Kollecində Zabit müəllimin sinifini bitirmişəm. Hal-hazırda Milli Konservatoriyanın birinci kurs tələbəsiyəm. Çox gözəl, bacım var sana falan. Mən Sumqayıt Musiqi Kollecini bitirmişəm. Zabit müəllimi orada tanımışam. İndi isə hal-hazırda konservatoriyanın ikinci kurs tələbəsiyəm. Aha, adın nədir? Əmrəliyeva Könül. Könül, siz kariyeranızı bir yerdə atlamaq fikrindəsiniz. Yəni bizim öz, yəni ki, musiqimizdə var bəli. İnşallah nəsib olarsa, inşallah. Yəni hələ fikirlər yoxdur, necə olacaq, yəqin ki. Aha. Nəysə, uğurlar sizə. Mən suala qayıdaq, Zabit müəllim olan sualımız. Amma mən elə gəlir ki, Könül xanım hal-hazırda konservatoriyada ikinci kursda oxumağına baxmayaraq, özdə haradasa dərs deyirsən desən, yəni bir pedagog kimi, müəllim kimi çalışır. Zabit müəllim, tələbələrinizlə bir qismən tanış olduq, qalanları da tanış olacaq. Mənim sizə belə bir sualım var. Elə tələbələrinizin içindəykən belə bir sualım var. Hansı ki, bir ustadın qəzəbinə bir tələbə necə düçar ola bilər və həmin o ustad, hansı ki o siz, o tələbəni necə cəzalandırarsınız? Və yaxud da cəzalandırmışsınızmı? Mən biraz uşaqlar qeyd elədi, səbirli adamam. Haradasa biraz dözümüm var elə şeylərə, amma o haradasa istedadı olan uşaq ki var, bir də görsən verdiyim proqramı hazırlamır. Məsuliyyətsiz. Olub mənim elə bir tələbəm, özdə xeylaqda yaşı vardı, durum demək, yəni bunlar kimi gənc deyirdi, biraz yəni 30-a yaxın yaşı vardı, qəşək də səsi vardı. İndi gedib rayonda yaşayır, əgər baxsa biraz da buradan deyim, danlayım onu, təmbihliyim. Qəzəli öyrənməmişdi, mən bunu qovdum sinifdən. Aha. Dedim uşaqların içində, dedim dur ayağa, durdu, dedim ged nə vaxt bu qəzəli əzbərləyib gələrsən, sonra sənə dərs keçərəm. Desən əzbərləmə. Getdi, yəni həftənin yəni tamam olmamış, ikinci o biri dərsə gələndə gördüm Füzulinin qəzəli idi, çətin qəzəli idi. Gördüm əzbərlədi, gəldi, amma biraz yenə tənbəllik var ki, o qaçdı getdi rayona, qalmadı burada. Çünki balıq dəriyədə böyüyər. Bəli. Burada qalsaydı gözəl bir xanəndə olardı. Yenə püstör ha, amma sorağı mənə yaxşı gəlir. Fikrət də adı. Rayonda ona Əlfağa deyirlər. Məşhurlaşdı Fikrət burada. Ona salamlarımızı göndəririk. Maraqlıdır, Zabit müəllim, sizin tələbələrinizin kumiri yalnız sizsiz, yoxsa
başqa örnək aldıqları sənətkarlar da var. Məncə yarıda qalmış elə qonağımızdan başlayaq tələbə. Həm özünü təqdim elə, həm də ki kumirlərindən məlumat. Çox sağ olun. Mən də dəyərli izləyicilərimi salamlayıram. Hafizli Baboğlu, Asif Zeynallı adına birinci kollecin birinci kurs tələbəsiyəm. Və Zabit Nəbizadənin sinifindəyəm və bununla fəxr edirəm. Hər zaman dinləmişəm və dinləyəcəm də. Hər zaman arzulayıram ki, səsi daima zirvələrdən gəlsin. Tək bizim yox, xalqımızın istəkli bir sənətkarıdır. Bəs başqa dinlədiyin, sevdiyin sənətkar kimdir? Varmı? Əlbəttə ki, gözəl sənətkarlarımız çoxdur. Alim Qasımov. Çox gözəl sənətkarımız. Görünür ki, dinləyir. Mən istəyərdim yarıda qaldığımız gənc bizlə tanış olaq, özünü təqdim eləsin. Mən Mirzəxanlı Fərid, Zabit müəllimi uşaqlıqdan çox sevmişəm. İndi Asif Zeynallı adına kollecin birinci kursunda təhsil alıram və yəqin ki, axıra qədər də Zabit müəllimin sinifində qalacam və onun tələbəsi olmağa da fəxr edirəm. Çox gözəl. Və sonuncu istəyərdik ki, tələbəmizlə tanış olaq, sonra isə onların möhtəşəm ifalarını da dinləyəcəyik. Görək Zabit müəllim öz tələbələrinə necə dərs keçir. Mən də salamlayıram. Mən Hüseynov Salih, Asif Zeynallı da birinci kurs tələbəsiyəm. Yeri gəlmişəm, yəni mən hətta Fərqanə Qasımovadan da dərs alıram, Zabit Nəbzadədən də. Yəni məktəbdən əvvəl də Zabit müəllim mənə dərs deyib, indi də hazırda dərs alıram. Sən də Zabit müəllim kimi bütün ustadların dərslərinə qoşulmağa can atırsan. Nə ilə bağlıdır bu? Yorulmursan bütün ustadların dərslərinə, o dərsdən bu dərsə, musiqi ilə bağlı? Xeyr, yox. O da bir istəkdir, sevgidir. Yəni, otururam dərslərdə, qulaq asıram, öyrənməyi borc biləm. Artıq istəyərdik ki, bizim bu dərs müddətinə ayrılmış BD-də... 5 dəqiqə artıq sənəfiş vaxtına çox az qalıb. Daxil olaq və istəyərdik ki, Zabit müəllim öz tələbələri ilə birlikdə burada o möhtəşəm ifalarını sərgiləsinlər. Biz də zövq alaq. İnşallah çalışarıq burada tələbələrin, yəni... Çoxluğu birinci kurs tələbəsinə görə üstünlük onlaradır. Yəni, ona görə də birinci kurs tələbələrinin proqramından inşallah başlayaq və bugün bizə burada, bugün yox elə həmişə köməkli eləyən tarda Əli Əskər Məmmədov, kamançada Xəyyam Məmmədov, o qardaşlarımıza xaiş eləyə bir rast muğamla köklənə inşallah. Səsinizə qüvvət o zaman. Çox sağ olun. Da haracan gedərik, haracan çatdırarıq inşallah oxuyarıq. Çünki rast muğamı ən... Ağır və ən uzun muğamlarımızdan biridir. Thank you.
Üşkün tamam yayam neşesi divan eliştədir Meyhanen yayam melahat mestayam eliştədir Cahil Kamil Ferdan elindedir Lelin hayali Köylüme dolsa yecek değil Lelin hayali Köylüme dolsa yecek değil Gizli hazinenin Çok bir Ay aman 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 ya ya Bərdaşda mayiyə yani girişdi bu Bərdaşda ayaq mayiyə girişdi Onu üstə qoyduq Ay aman Mənim xəyalı köylümə dolsa əcəb deyil Lelin hayali köylüme dolsa yeter değil Gizli hazineni bir an erikledi Gitmez vefası ahire namert olanları Gitmez vefası ahirana mert olanlara Şəxsin bütün deyanəti merdan eliklədi Şəxsin bütün deyanəti merdan eliklədi Vahiy Vahiy Əgər ki sənətə qiymət verərsə xəl Vahiy Əgər ki sənətə Vahiy Əgər ki sənətə qiymət verərsə xal Şeirində Şeirində Qədir qiymətidir danəlikdədir Qədir qiymətidir danəlikdədir Olsaydı yeseri nane yefanımızın Olsaydı yeseri nane yefanımızın Yine bir rehmi gelerdi Bize cana yanımızın Ağlanın Bize cananımızın Ağları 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 Sübh açılınca Geceler köyünde Geceler köyünde Geceler köyünde üzücüsün
bize melk belki mehteb hayalım. Üzü gülsün, üzü gülsün. Üzü gülsün, bize belki mehteb anımızın abalam, abalam. Bize hicran günü, bize hicran günü, zülmet gece gündüz kimidir. Bize hicran günü zülmet gece gündüz kimidir. Öyle rövşendi çırak, dili suzan, eman, eman. Öyle rövşendi çırak, dili suzan, eman, eman, eman. Nazenin hurilik aler bürüyüp dünyanı. Bundan artık ney var? Rövze-i Rizvan. Bir yerde ölçüşer, parmak gelen, dürdans eder, baştan başa yanar. Dırnav seder baştan başa, ince bir endam iter, gelsin esi merve gerey. Bu nişanda sen kimi, ne bu benim hürmetinde. Ben kimi, molla cüme, iki yeri rehte gerey. Artık ne var? Hüvzeyiz bağımızın ayaman aman, yaraman aman. Ah yar hey, mane mayan, dayan hari, yazın adama. Ne zeylemişem, sen kimi bir yarım olaydın. Eylemişem sen kimi bir yarım olayım. Görüm kara halı o benim karım olayım. Görüm kara halı o benim karım olayım. Nezir eylemişem köylüm üzülgünle dalan gülüm. Nezir eylemişem köylüm üzülgünden alan gülüm. Olmaz bile kâmet, bile gerdek, bile sine. Olmaz bile kâmet, bile gerdek, bile sine. Beh beh ne deyilsin Hıdanın şerefine. Beh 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 ne deyilsin Hıdanın şerefine. Beh beh ne deyilsin Hıdanın şerefine. Beh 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 ne deyilsin Hıdanın şerefine.
Bravo, təşəkkür edirik Zabit müəllim. Oradan da çox gözəl performans idi. Çox təəssüf ki, açıq dərsimiz artıq yekunlaşır, çünki vaxtımız məhduddur. Bəli, canlı-canlı sizin ifanızda muğam dinləmək doğrudan çox böyük zövq vericidir. Yəqin ki, digər tələbələr inciməzlər, çünki efir vaxtımız çox qısadır, ona görə də hamınızdan ifa işlə bilmədik. Bəlkə nə vaxtsa yenidən sizi ayrıca qonaq kimi dəvət edib. İnşallah onda elə gələn dəfə biz elə həmin muğamın ardını çalıb oxuyaruq. Çünki bu rast muğamında, yəni qadın xeylağı biraz çox çətindir oxumaq. Və bizim o qalan uşaqlar ki vardı oxumadı, onlar hamısı zilxan oxuyanlardı, səsləri zildi. Ona görə mayədə mən görkəz demədim ki, yəni istəmədim ki oxusun. Özdə mən bilmədim ki bu qədər qısa olar, çünki danışığımız oxumağımızda çox oldu bizim. Bu da o deməkdir ki, ardı var. Təşəkkür edirik Zabit müəllim və tələbələrinə. Çox sağ olun. Sağ olun. Hər oxuyan molla pənah olmadığı kimi, hər müəllimə də ustad demək olmaz. Təəssüf ki, elə bir zamanda yaşayırıq ki, bunları bir-birindən ayırmaq çox çətindir. Odur ki, maqlar yaxşını pistdən, idealı bəstdən ayırmağı bacarın. O, gördüyünüz işdə də ustad səviyyəsindən çatmağa iri-iri addımlarla addımlayın. Bugünlə isə bu qədər. Hələlik!